Mənə hörmətli abunəçilər, Degen Horazımı satılardı. Mənim adını İqəsdən işdi orasıla mənə. Telefon nömrələrini qaldıramız. Ha, neçə aylık bu? Nə qə? 6 aylık oldu. 6 aylık mı? Çocuğa gəndə? Çocuğa mənə. Pıxlardan çıxan yox. Pıxıyan o qə? Çocuğa yendik çıxardı da. O atası kan değil mi bu atası? Ne adı değil mi bunun? Atasının adı Kılıçbek. Bu Şamu bu Şamu. Şamu mu? Ha, bu Şamu koyuluyor bu nasıl? Şamu. Koy var abi. Video kalı var. Atası yütken mi bunu? Ha, atası 5'te yütken de. 5'te yütken atası bana. Kimge Gerek olsa müracaat kıl orasını kaç fit yaptı. Telefon numaralarını kaldıramız.